Qırız kəndi Ağdağın ətəyində dəniz səviyyəsindən 2171,4 metr yüksəklikdə Qudyal çayın sahilində yerləşir. Yazılı mənbələrdə Qırız toponiminə ilk dəfə 10-cu əsrdə rast gəlinir. Biz Qırıza Qırız yox, Qırıç deyirik. Deməli, öz dilimizdə, qonşu kəndlərin dilində bizim kəndin adı Qırıçdır. Qırıç mənasına görə qı söz önümüdür, yüksəklik bildirir. Qırıç isə düzənlik hamar deməkdir. Yəni, yüksəklikdə düzənlik deməkdir. Qırız ümumiyyətlə, Budaq zonasında qala kənd olub. Sonra, deməli, qala, təxminən qala divarlarının qalıqları qalıb. Deməli, bulaqdır, qala bürcü qalıb. Bu, məscidin qabağında divarlar qalıb, yıxıntı şəklində. Deməli, kəndin qaladadır, iki tərəfi qala olub, iki tərəfi də təbii qayalar. Deməli, belədir ki, bundan başqa, indi kəndin üzü yerləşmə tarixi elədir ki, kəndin ətrafı bütün dağlıqdır. Deməli, kəndə gələn yollar yeganə keçid kimi, belə deyək də, keçmişdə hələ bir at gücünə keçirilir. Kənd qədim qala divarları ilə əhatə olunub. Kəndin ətrafında bir neçə bulaq, şəlalə, mağara və çay var. Kəndin yaxınlığında Baba bəy, Bab ata və Pir Cəlal türbəsi kimi müqəddəs yerlər və qədim məscid binasının qalıqları var. Bəzi məlumatlara görə bu məscid Abbasi xilafətinin banisi, Abbasın məşhur sərkərdəsi Əbu Müslim Əl-Xurasani tərəfindən təxminən 8-ci əsrdə inşa edilib. Məscid Əbu Müslimin adını daşıyır. Məscid əsasən 6 qaya üzərində qurulub və qabağında bu qala çəkilib, bu Qırız qalasının tərkibində daxilində olub. Gözəl ornamentlər işlənib, müəyyən tarixi, dini mövzuları əhatə eləmək üçün. Kənd Azərbaycan ərazisində ən çox qar düşən yaşayış məntəqələrindəndir. Kəndin sakinləri olan Qırızlar, Şahdağ xalqları kimi fərqləndirilən Azərbaycanın milli etnik nümayəndələridir. Nax Dağıstan dil ailəsinin ləzgi dil qrupuna aid Qırız dilində danışırlar. Qədim Yunan alimi Strabon özünün 17 cildlik coğrafiya əsərində qeyd edir ki, Qafqaz Albaniyasında 26 Alban tayfası yaşayır və həmin tayfaların hərəsi öz dilində danışır. Qırızlar həmin 26 Alban tayfasının biridir və o zamandan öz dilində danışırlar. Qırız dilində bir çox Azərbaycan dilində istifadə olunan sözlər, bəzi sözlər həqiqi mənasında qırız sözüdür. Məsəl üçün, deyək ki, kür çayı. Biz çaya kur deyirik. Ərəblərdə o hərfi yoxdur. Ür kimi tələfiz olunur, kür kimi xalı. Sonra daha çox, məsələn, çəkic sözüdür. Biz, məsəl üçün, çəkuca bir dənə çəkiş kimi yox, müəyyən sözlər var, ardıcıl, tutaq ki, bastırma çırkuc, tutaq ki, bastırmanı bastıran çəşkiyic, buna uyğun sözlər gedir çəkiş sözündə. Ən çox maraqlı sözlərdən biri bəy sözüdür. Qırız dilində bəy ata deməkdir. Həm ata deməkdir, həm də ki, çox hörmətli şəxsiyyətə, deməli, yaşlı adama müraciət deyəndə bir bəy kimi müraciət deyir, yəni siz bəy. Müraciət gedir. Özü də Qırız dilində maraqlı cəhət bundadır ki, müraciətdə istər ata oğla qarşı müraciətdə formasında, məsələn, müraciət gedir vidix, siz oğul müraciəti gedir. İstər atanın oğla qarşı, oğul ataya qarşı vibəy sözünü işlədir. Siz oğuluna müraciət gedir. Sonra o bəy bizdə xüsusi mənasında toy olan oğlana isə biz bəq deyirik. Bəy yox, bəq. Qırızların sayı haqqında müxtəlif məlumatlar var. Zeydlisin 1886-cı ilə aid məlumatlarına görə qırızlıların sayı 7767 nəfər olub. 1926-cı ilin siyahısı alınmasına görə qırızlıların sayı 2600 nəfər idi. Kənd sakinləri uzun illərdir ki, əsasən heyvandarlıqla məşğul olurlar. Bizim əksər burada məşğul etmiş təsərrüfatdır. Burada vaxtı ki, yaşayıb 777 ev olub, belə də işmişəm. Yol olmadığına görə, şərait olmadığına köçüb gedirlər. Əksəriyyəti Xaçmazın kəndlərində yaşayırlar. Bir də 37 təsərrüfatdır, ancaq heyvanatla məşğul olub, təsərrüfatla məşğul olub.
18-ci əsrdə Qırız Şeyx Əli xanın Rusiya imperiyasına qarşı apardığı mübarizədə onun mərkəzi iqamətgahı olub. Bəzi tarixi mənbələrə əsasən Şeyx Əli xan Qırız kəndini özünə iqamətgah seçərək burada xanlığı idarə etməyə başladı. Abbasqulağa Bakıxanova görə Şeyx Əli xan Qırız kəndinin yaxınlığında yeni şəhər salmağa və kəndi genişləndirməyə başladı. Görünür ki, yeni yaradılacaq şəhər istehkam xarakteri daşımalı idi. Şeyx Əli xanın bu Zada qarşı, Rusiyaya qarşı mübarizə dövründə kənd əsasən həm Şeyx Əli xanın tərəfdarı olub bütün əhalinin, həm də Şeyx Əli xanın tərəfdarı olub, eyni zamanda Şeyx Əli xanın qırızı 1805-ci ildə Quba xanlığının mərkəzində elan edib və burada deməli, aşağıdan da əhali köçürməklə bir şəhərli salma yaradıb. Sonra bu düzənlik sonraki dövrdə deməli, sel aparıb, düzənlikdəki kəndlər, evlər çox uçub aparılıb. Təxminən 200 il bundan qabaq sel düşüb, bu düzənlikdəki kəndlər deməli aparılıb. 1941-ci ildə kənddə kişi cinsinə mənsub bütün gənc, qoca və hətta yeniyetmələr müharibəyə göndərilir. Onların çox hissəsi bir daha qırıza qayıtmır. Bundan bir müddət sonra qırız səmasında Bakını bombardman etməyə uçan Alman təyyarələri görünür. Müharibə vaxtı qırızda qırmızı ordunun hissələri də yerləşdirilir. Daima təşviş içində yaşayan qadınlar, uşaqlar və qocalar sonunda qırızdan köçməyə məcbur olublar. Onlar Quba rayonunun digər kəndlərinə və əsasən də Xaçmaz şəhərinə və onu əhatə edən 24 kəndə köçüblər. Əhalinin böyük hissəsi kənddən köçdüyüdən sonra kənddə qalan əhali orada mövcud olan qədim evləri dağıdıb və onların yerində indi mövcud olan evləri tikib. Müharibə ilə əlaqədar köçüb gidiblər, sonra çətinliklə əlaqədar gidiblər, cəmi 32-yə qalıb. Qırızlar mərd, mübariz bir xalqdır. Mən burada anadan olmuşam, aşağılara köçüb gitməyə mən baş qışmamışam. Üz vətənimizdə yaşayıram, uşaqlarım, nəvələrim hamısı burada yaşayır. Qırızın özünə məxsus el adətləri, adət-ənənələri var. Bu adətlər nəsillərdən nəsillərə ötürülərək, gələcək nəsillər tərəfindən hələ də yaşadılmaqdadır. Kənd sakinlərinin sözünə görə, Qırız kəndindən aşağıda, qırızlıların sonradan köçüb məskunlaşaraq, adına Qırız dəhnə dedikləri kənddə iki daş var. Adına xeyir və şər deyilən bu daşı qırızlılar öz durumlarından xəbər vermək üçün istifadə ediblər. Belə ki, bir qırızlı şər daşına çıxıbsa, demək ki, kənddə yas məclisinin olduğu. Xeyir daşına çıxıbsa, demək ki, toy düyünün olduğu xəbəri var. Bu mərasimdə indi bu mərasim indi çox saxlanılmayıb. Çox vaxtı indi belə olub ki, deməli toy olan bəy, deməli o mağara deyədə o toy mərasiminə gəlməyib, ümumiyyətlə iştirak eləməyib. Ümumiyyətlə oradakı hörmət mərasimində gəlməyib. Və özünün dəstəsinə bu da bu böyük daşın üstünə çıxıb, kənd hər tərəfə göründüyü üçün üzünün dəstəsini ora çıxıb, həmin daşın adında biz bəq dahar qoymuşuq, yəni bəq daşı. Sağlam həyat tərzi sürən qırız uzun ömürlər diyarı olduğu kimi görkəmli insanları da az deyil. Bunların sırasında ilk qırızlı alim İbrahim Qırızlı, bəzi məlumatlara görə general rütbəsi daşıyan Süleyman bəy, Qafqaz dilləri üzrə məşhur dilçi Vəli Xıdırov, Qırız və Qırızlılar kitabının müəllifi Şahmurad Rəşidov, Tərəqqi medalı laureatı, ali dərəcəli həkim Ramazan Mədinov, Qırızlar və Qırız dili kitabının müəllifi publisist Şıxbala Süleymanov kimi ziyalıların adı daxildir. Bu gün Qırızda həyat öz axarı ilə davam edir. Qırızlılar əsrlərdən bəri davam edən öz yaşam tərzlərini yaşadaraq gələcək nəsillər ötürürlər. Dağlardan süzülüb gələn bulaqların göz yaşı kimi saf suyundan içən, qəlbən pak, yurda elə bağlı qırızlar bu yurdun evladları olduğu üçün qürur duyur. Sərv ağacı hər ağacdan ucadır, əsli qıtlı bahçasında var olmaz. Oğul sözlərimə yaxşı qulaq az. Ata nəsihəti faydasız olmaz. Ud bitər, kük üstə, əsli nə isə yuvşan bəsləməklə kəmən zar olmaz. Yaşasın Azərbaycan! Əvvəlki illərdən fərqli olaraq indi Qırız kəndinə gedib bu qonaqpərvər insanlara müsafir olmaq heç də çətin deyil. Şəhər mərkəzindən saat yarımlıq məsafədə yerləşən Qırızı görməyə, buz bulaqlarından içməyə dəyər. Müasirliklə keçmişin vəhdət təşkil etdiyi bu ucqar dağ kəndi onu görənləri heyran edir, bura bir gələn bir də gəlim deyir.